Azərqaz İstihsalat Birliyinin karantin dövründəki göstərdiyi xidmətlərlə bağlıdır. Smart xidmətlər. Ümumiyyətlə, smart xidmət deyəndə nəyi başa düşə bilərik? İlk öncə buna aydınlığı gətirməyə çalışacağıq. Və ümumiyyətlə, sosial şəbəkələrdə müəyyən suallar var. Kimlərsə müzakirə edir bu məsələləri. Bilmirəm, nə dərəcə doğrudur ya doğru deyil. Söhbət müxtəlif kartlara 10 manatın yüklənməsi və s. Bu kimi mövzuları biz indi istərdik elə konkret aydınlıq gətirək ki, nələrdən söhbət gedir? Bu doğrudurmu, doğru deyilmi? Bunun üçün rəsmi cavabı biz alacağıq. Könül xahiş edərdim qonağımıza. Bəli, rəsmi cavabı isə Azərqaz İstehsalat Birliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Ceyhun Səfərovdan alacaq. Sabahınız xeyir, xoş gəlmişsiniz Ceyhun. Sabahınız xeyir olsun, xoş gördük sizi. Bəli, elə birinci ilə hamımıza maraqlı olan, həmçinin tamaşaçılara maraqlı olan. 10 manat məsələsindən başlayaq, sonra keçərik xidmətlərə. Yəni bu həqiqətən də son günlər çox müzakirə olunan məsələdir. Daha dəqiq desək, ötən həftənin bazar günü səhər saatlarında, 6-cı gündən bazar günə keçən ərəfədə belə bir məsələ qalxdı. Deməli, sosial şəbəkələrdə çox maraqlıdır ki, yalana tez inandıq hamımız. Orada belə bir məsələ çıxdı ki, ortalığa kimsə axıncı dəfə 10 manat ödəmişdi. Mən deyəcəm, niyə 10 manat ortalığa çıxdı. Deməli, 10 manat ödəmişdi, daha sonra onu smart karta bərpa etmə əməliyyatını həyata keçirərkən, deməli, aparat da, yəni bu ödəniş terminalda adətən əgər smart kartın bərpası düyməsini seçiriksə, onu klikləyiriksə, o son ödənişi bizə bərpa üçün təqdim edir. Deməli, bu insan haçansa 10 manat deməli, kartına yükləyib, ola bilər ki, yükləyib, aparıb sayğaca da bunu yerləşdirib, ola bilər ki, ümumiyyətlə yükləməyibdir, səhv məlumat kimi qəbul edib aparat bunu, yəni bu da nə vaxt olur, biz əgər smart kartı tez götürürüksə, yükləmə əməliyyat zamanı və yaxud da ki, həmin anda bu terminalın internet ötürüşündə problem yaranarsa, biz aldığımız deməli qəbzdə görürük ki, vəsait kartı oturub, amma əslində bu virtual olaraq olur. Kartda heç bir vəsait olmur, yalançı məbləğ kimi görünür. Sayğaca gətirəndə artıq görürük ki, o məbləğ yoxdur. Və gətirdik təzədən onu bərpa mərhələsinə. Bu da indi kimsə ola bilər ki, bu məsələni üzləşib, gətirib 10 manatı bərpa edərkən, amma mənə təzədən 10 manat qaytarıldı. Əslində belə bir şey yoxdur. Orada kimsə axırıncı əməliyyatda 50 manat yükləsəydi də, onu aparıb sayğacına lap yerləşdirib, təzədən gəlib yenə smart kartı düyməsi. 50 manat bərpa olunacaq. Bərpa olunmur əslində. O 50 manatını istifadə edib, sayğaca yükləyib. Amma gətirib kartı daxil edəndə ödəniş terminalına, smart kartın bərpasını seçir. Aparat da bunu bir texnoloji, bir avadanlıqdır. O da elə götürür ki, yəqin ki, bu yükləyə bilməyib, bəlkə bunun bərpasını geri qaytarım. Amma yenə deyirəm, bu məbləq oturmur. Gəlin baxaq, o sosial şəbəkədə yayılan videolarda kimsə aparıb o götürdüyü məbləği yayımlamışdım ki, aparıb sayğacına necə yerləşdirir. Belə bir şey yox idi. Deməli, bundan istifadə edənlər var idi. Hətta üzü görünən insanlar var idi ki, amandır, qoymayın, 5 saat 12-ə kimi vaxtınız var. Gəlin bu imkan belə. Feyyum bəy, ümumiyyətlə, bax, bu kimi problemlərin olmaması üçün belə bir... İndi biz YouTube-da baxırıq, sosial şəbəkələrdə videoları paylaşılır, amma bunu vətəndaşlar özləri edir. Tutaq ki, Bakı ətrafı qəsəbələrdə də bu problemi tez-tez qabardırlar. Vətəndaşlar deyilər ki, tutaq ki, həmin o sayğaclara pulun yüklənməsi ilə bağlı olan məsələlərdə müəyyən problemlər yaranır. Bunun üçün bir rəsmi video, rəsmi bir video çarxının hazırlanması, bu haqda düşünürsünüz, məncə bu daha faydalı ola bilər. Təlimat xarakteri. Deməli, YouTube sosial şəbəkəsində bizim 104-185 sayılı çağrı mərkəzinin öz səhifəsi var, rəsmi səhifəsi var. Orada bütün yarana bilən problemləri dərhal çəkib qoyurlar. Bax, həmin gündə onlar həm bu, həm də 104-185 sayılı çağrı mərkəzinin WhatsApp nömrəsi də var, dəfələrlə mən bunu elan edirəm, 077-3-104-104. Deməli, bu nömrənin də, o status bölümü deyirik də, həmin yerdə dərhal elan yerləşdirilir ki, ora girən çox olur, daxil olurlar, bizə mesajlar göndərilir. Orada statusda qoyuldu ki, aldanmayın, YouTube-da belə bir şey yayılıb, Facebook-da belə bir məsələlər var. Onların da YouTube-da yenə də operativ olaraq, çox məsələn, bacarıqlı peşəkar uşaqlardır, orada işləyənlə indi uşaqdır, biraz yaxşı səsləməyə bilər, əməkdaşlarımız cavan kadrlardır. Onlar dərhal onu çəkib yerləşdirirlər. Eyni zamanda bizim, deməli, Bakı Regional Qazın Satışı Departamentinin əməkdaşları var ki, birbaşa abonentlərlə ünsiyyətdə ola bilən insanlardır, yaranan problemləri aradan qaldırarkən, onlar da maraqlı olurlar. Məsələn, həmin günü biz Facebook-da dərhal bir məlumatı paylaşdıq, onu bizim yenə də bu sayğaclarla məşğul olan ekspertimiz getdiyi yerində göstərdi ki, terminala baxın, mən 3 manat haçansa yükləmişəm, indi heç yükləmirəm, amma bərpa eləyirəm, indi gedə görək, bunu sayğaca yükləyək. Sayğaca yükləyəndə 0 göstərdi, heç bir vəsait yoxdur. Demiyorlar ki, artıq əsasız olduğu bildirilmişdir. Əsasız olduğu bildirildi, amma mən bir şey deyim, sizə bu sosial şəbəkələrdə belə dələduzlar adətən bu karantin dövründə insanların hisslərinin oynamağa çalışırlar. Həssas məqamdır, dərhal bundan istifadə edirlər.
Yani istifadə edirlər ki, insanlar bir çaşqınlığa salsınlar, bir nə tərsə də onlarda bir gərginlik yaratsınlar. Əslində bu düzgün deyil. Elə bunları nəzərə alaraq da bizim rəhbərimiz telefonoqram vurdu. Bu yaxınlarda deyəndəki həftənin birinci günü biz göndərdik Daxili İşlər Nazirliyinə. Bakı şəhərini ayrıca götürmədik, sırf Daxili İşlər Nazirliyinə götürdük ki, belə görüntülər ayrı-ayrı yerlərdən də gəlirdi. Sumqayıtdan görüntü gəlmişdi, nətər növbə yaranmışdı orada. Hətta orada bir foto var idi ki, bir-birinə dalaşırdılar ki, mən yəni geriyə qaldım, amanın günü hətta belə məcləşirlər öz aralarında. Ümumiyyətlə, qaz məsələsi ümumiyyətlə həssas məsələdir. Yəni, həmişə insanlar elə evə qaz çəkiləndə istəyirlər ki, özləri gözlərinə görsünlər ki, bu təchizat necə olur. Yəni, rahat olasan ki, gözümlə gördüm, truba belə şəkildə hər şey. İndi bu qaz təchizatı ilə bağlı bəzən onlayn xidmətlər, bəzən vətəndaşlar istəyirlər bunu görsünlər öz gözləri ilə. İndi bu məsələləri nəzərə alırsınızmı? Təchizat sistemində hansı yeniliklər var, nə cürdür? Deməli, mən deyim, əvvəla son deyim ki, bu il üçün nəzərdə tutulan dövlət proqramının icrasında hər hansı bir problemimiz olmayacaq. Bunu da yəni birdən abonentlər biz elə fikirləşər ki, bu il nəsə bir problem yaşaya bilərik. Bu il nəzərdə tutulduğu kimi 51 şəhər və rayonda deməli yeni qazlaşma işləri aparılacaq. Böyük bir iş olacaq, hardasa 100 minə yaxın abonentimiz artımı gözlənilir. O ki, qaldı onlayn xidmətlərə. Onlayn xidmətlər dedikdə biz əsasında ödənişləri nəzərdə tuturuq. Smart kart tipli sayğaclara onlayn ödəniş mümkün deyil. Çünki bunun istehsalçı şirkəti smart kart tipli sayğacları offline rejimində buraxır. Və bu cür istehsal olunduğu üçün bunlara onlayn ödəniş yoxdur. Amma bundan da bir çıxış yolu var. Elektrik avadanlıqları satılan dükkanlarda kart readerlər var, kart oxuyan cihazlar var. Bu cihazlar gətirib onun applicationini yükləyərək, yəni özünüz, öz evinizdən kartınıza və saytı yükləyə bilərsiniz. Amma mexaniki tipli sayğaclarda isə onlayn rejim mövcuddur. Çox adam deyir ki, mexaniki sayğaclar çox köhnə sayğaclardır. Belə bir ifadəni işlətmək düzgün deyil. Almaniyanın Zener şirkətinin sayğaclarıdır və bu sayğacların da tərkibində elektron elementlər var. Ona görə də bunlar da yəni bu texnologiyaları inteqrasiya etdiyi üçün onlara onlayn ödəniş mümkündür və eyni zamanda da biz artıq mexaniki sayğacların deməli quraşdırılmasına daha üstünlük veririk. Aha. Bir məqamda deyim ki, artıq Almaniyanın ötən ilin sonunda keçirilən tender nəticəsində Zenia şirkətinin smart kart tipli sayğaclarının da alınması ilə bağlı artıq biz Fransanın Etron Galus şirkəti ilə yox, Almaniyanın şirkəti ilə məşğul olacağıq və köhnə sayğaclarda yanan problemlərin əksəriyyətinin yeni tərəfdaşımız da həlli yolunu tapa biləcəyik. Ceyhun Bey, vacib bir sual var. İndi hal-hazırda tamaşaçılarımızdan biri o suala ünvanlayıb. Demək, Beyləqanda öz demək, sayğacında problem yaranıb bir vətəndaşımızın. O tərtərdən qaz idarəsinə gəliblər, həmin sayğacı yeniləyiblər. Yeniləyəndən sonra da yenə problem yaranıb o sayğacda və məhkəmə prosesi olub, ona deyiblər ki, müdaxilə var. Müdaxilə, amma məhkəmə qərarı əsasında müəyyən olunub ki, artıq müdaxilə yoxdur. Yəni, vətəndaş heç bir müdaxilə eləməyib və qərar yəni, vətəndaşın xeyrinə çıxarılıb, amma buna rəğmən borclar qalıb, borclar yazılıb ora və bu borcu silmək üçün nə etməlidir, hara müraciət etməlidir? Ümumiyyətlə, bu onlayn mümkündür. Əvvəlası, belə bir hallar olanda icra sənədi daxil olmalıdır. Mütləq məhkəmədən sonra, yəni icra orqanları tərəfindən icra sənədi Azərqaz İstehsalat Birliyinə daxil olunmalıdır. Hüquqşünaslarımız o məsələyə baxıb, yəni bunun qərarının icrasını həyata keçirməlidirlər. Amma mən sizə deyim ki, bu yaxınlarda bəlkə də elə həmin abonentdir, bizə belə bir müraciət olmuşdur. Şəxsən mənim özümə zəng eləmişdilər. Mən yenə də qeyd etdim ki, karantin dövrü müddətində məhkəmələrin işində bir qədər dəyişikliyi var. Bu artıq özünüz görürsünüz ki, ötən ayın 15-dən demək olar ki, belə bir rejimlərin seçilməsinə başlanılıb. Məhkəmələrin işində yaranan başqa cür, yəni iş rejimi, yeni üsulun seçilməsi bu məsələni ləngidə bilər. Səhv eləmirəmsə elə bu abonent idi, mən dedim ki, icra sənədi daxil olmalıdır. Mən bizim hüquq departamentinə ötürmüşdüm bu müraciəti. Hüquq departamenti icra sənədinin olmadığını bilir. Demək ki, belə hallarda icra sənədi daxil olmalıdır. Bəli, icra sənədi o da ola bilər ki, icraçılar da eyni zamanda bu dövrdə hələlik işləmirlər. Bir sözü, karantindən sonra bu məsələyə daha həssas yanaşacaqsınız. Təşəkkür edirik. Çox sağ olun, Ceyhun Bey. Uğurlar arzu edirik sizə. Təşəkkür edirik.